Saat 12-də gəldim, çıxdım qara yatağın gün tutan günəylərinə. Qoyunlar yeyiblər, biraz rahatlayıb var. Biz də bu boşluqdan istifadə edib nahar fasiləsinə çıxırıq. Naharda menimiz o qədər zəngin deyil. Pendir, çörək, şirniyyat, meyvə, 1 litr su və çölün vazgeçilməzliklərindən ki, bundan hərdən 100 qram içib daxili orqanları hissetmək lazımdır. Çölə çox tədbirli gəlmişəm. Əlavə köynəyim, ayaqlarım istənarsa zoraplarım var. Çox mənzərəli bir yerdə, TV-nin görünən yerində nahar fasiləsinə çıxmışıq. Şəxsi heyət tam yerindədir. Birinci olaraq köpəklərimə xidmət eləyəcəm. Sonra mən naharıma davam eləyəcəm. Köpəklərim bu gün mənə çox yardımcı oldular, çox ayıq köpəklərdir. Quşu tutmurlar sürünündən də bərində. Havada nisbətən də olsa, sinməkçi olur. Sürüm məndən bir qədər aralandı. Onlara yaxınlaşmalıyam ki, canavarlar çıxa bilər. Canavarlar başımızın qarışmağından istifadə edə bilərlər. Süfrəmi buraxmışam başına, ancaq köpəklər toxuslu köpəklərdir. Onlara təklif eləmədən heç bir dişiyə də əl vurmazlar. Çox insanlar da mədəniyyətlidirlər. Mən çox uzatmayayım bu videonu, yeməyini yeyim. 4 saatdan sonra kəndə getməliyəm. Günlər qısalıb, onun yarısı çıxmışam. 5-də evdə olmalıyam. Axşam soyuğun gözləməməliyəm. Qoyun sürümdə mənə çox əziyyət vermirlər. Hörmət əlaməti olaraq dönüb mənə tərəf gəldilər.